Aksu'da polis reyd geçirdi. 25 nəfər cərmələndi. Baş Dövlət Yol Polis İdarəsi və Aksu Rayon Polis Şöbəsinin Dövlət Yol Polisi Bölməsinin əməkdaşları tədbirlər planına uyğun olaraq rayon ərazisində reyd keçiriblər. Reyd əsasən sürücülər tərəfindən piyadalara yol verilməməsi, habelə piyadalar tərəfindən yol hərəkəti qaydalarının pozulması hallarının qarşısının alınması məqsədini daşıyır. Reyd zamanı yol polisi əməkdaşları istər sürücülərlə, istərsə də piyadalarla profilaktiki söhbətlər aparır. Onlara yol hərəkəti qaydalarına ciddi əməl etməyi tövsiyə edirlər. Reyd zamanı ümumilikdə 40-a yaxın piyada və sürücü saxlanılıb. Onlardan 20 nəfər piyada, 5 nəfər sürücü barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq bəndinə əsasən cərmələr tətbiq olunub. Bu kimi maarifləndirici reydlər Ağsu rayon polis şöbəsinin Dövlət Yol Polis İdarəsinin əməkdaşları tərəfindən ilin sonuna qədər mütəmadi olaraq keçirilməsi nəzərdə tutulur. Lalə Əliyeva, Rafiq Həsənov, Elçin Məlikov, Dünya TV.